Dondurulmuş Rusya aktivlerinden elde olunan gelirlerin Ukrayna'ya verilmesi barədə razılığa gəlinib. Bunu Avropa Komissiyasının sədri Ursula von der Leyen deyib və bildirib ki, bu addım Ukrayna hərbi texnikanın maliyyələşdirilməsini təmin edəcək. Bu qərar Ukraynaya hərbi texnikanın maliyyələşdirilməsini təmin edəcək. 2024-cü il üçün bu təxminən 3 milyard avrodur və yaxın illərdə oxşar məbləğlərin toplanılacağı gözlənilir. Bu addım həmçinin Rusiyanın uğurladığı Ukrayna taxılının qanunsuz ixracının Avropa İttifaqı ticarətinə düşməməsinə kömək edəcək.